Ənəmizə sadiq qaldıq, hörmətli tamaşaçılar. Hər şənbə səhəri olduğu kimi bu gündə dəyərli bir sənətkarın ad gününü sizlərlə bərabər bir yerdə qeyd eləyəcəyik. Mən istəyirəm başqa bir cür, başqa bir yönümdən bir təqdimat verim. Öncə dahi maestro Niyazinin təbirincə desək, Qarmonun Paganinisi, Azərbaycan Respublikasının əməkdar artisti, bir sözlə virtuoz musiqiçi Zakir Mirzəyevin ad günü qeyd edildiyi bir yerdə. Yalla, çox mübarək olsun Zakir müəllim. Necəsiz? Buyurun, tamaşaçılarımızı salamlayın. Hoş görmüşük. Əziz televiziyə baxıcılarım və xoş gəlib bugün bura təşrif buyuranlar. Allahım bizə razı qalsın. Oyun olsun inşallah. Bu 70 yaş, 80-90. Sizin hər biri üçün Allah bunu nəsib qismət eləsin inşallah. Amin inşallah. Bir daha mən, bütün mən bura bir görüşəm mənim əzizlərim, dostlarım, qardaşlarım ki, hamısının adından bütün televiziya baxıcılarına öz minnətdarımı təşəkkürümü bildirirəm və onların da hamısına xoş gəldin deyirəm. Çox sağ olsunlar. Təşəkkürlər, bir daha alqışlayırıq sizləri və gələk öz yerimizi alaq. Çünki suallarım olacaq, amma maşallah artıq dəyərli sənətkarlarımız, dostlarımız buradadılar. Mən təşəkkürümü bildirirəm. Verilişimizi belə açıq elan elədilər. Sizin tələbələriniz və sizin iki bəstəniz oldu, səhv eləmirəmsə. Biri Arifi rəqsi idi, yoxsa? Biri əvvəl Rəhimi idi. Rəhimi, o biri Arifi. Arifi oldu. Bəli, və sizin bəstənizdir və mən öncə istəyirəm ki, söz verməzdən öncə, təqdimatlardan öncə, özünü necə hiss eləyir Zakir Mirzəyev bu növbəti ad günündə? Mənim bugünkü günləri sizin kimi dostum olan yerdə, belə zamanı mənim burada əziz dost və qardaşlarım, həmkarlarım olan yerdə, mən necə yaxşı olam mənə? Əlbəttə ki, çox əla, özümü çox gümrah hiss eləyirəm. Həm də mən onu da deyim istəyirəm. Mən elə biliyorum ki, mənim günləri təxminən çox uzağa başı 27-30 yaşım var. Yaşıdır. Yaşıdır. Alqışlayırım. Yaşıdıma bir alqışlar səslənsin. Mən istəyirəm dəyərli sənətkarlarımızı, musiqiçilərimizi eşidək və elə sizin qardaşınızdan başlayacaq. Olar mı? Buyurun. Qo təbriklər elə ilk öncə qardaşınızdan gəlsin. Buyurun. Mən də bu əziz gündə qardaşımın 70 illiyi ilə bağlı olan bu şənliyində arzu hər bir kişinin qapısında belə bir şənliklər olsun. Bugünkü günümüz çox əladır. Mən bu günü gözləyirdim illərlə, şükür Allah qardaşımə nəsib oldu. Mən arzu edirəm ki, qardaşımə o xalq artisti adı nəsib olsun. İnşallah, amin. Alqışlayın. Mən bunu arzu edirəm. Allah Teala bütün gələn qonaqlara, bütün yoldaşlara can sağ versin. Mən qardaşımı unutmayıblar. Onun 100 illiyini qeyd edək inşallah. Təşəkkürlər, çox sağ olun və az sonra bütün dəyərli qonaqlarımıza söz veriləcək, amma gəlin belə eləyək də, proqramda yoxdur, amma özümə məxsus olaraq mən istəyirəm, ürəyimdən gəldi, mən bilirəm tamaşaçılar da bunu mütləq və mütləq istəyir ki, dəyərli sənətkarımızdan ad günündə özünün ifası gəlsin. Gəlsinmi? Buyursun Zakir müəllim. Canlı-canlı bu şənbə səhərində səbəbkar olaraq 70 yaşını qeyd eləyən dəyərli sənətkarımız canlı-canlı öz dəyərli ifasını ərmağan eləyəcək. Dəyərli tamaşaçılarımız, bugün də böyük bir çalçağır, böyük bir təntənəli səhərimiz olacaq. Çünki dəyərli sənətkarımızın ad günü məhz sizlərlə bərabər qeyd eləyirik və hazırda Zakir Mirzəyev səbəbkarın özünü eşidəcəyi virtuoz, mahir qarmon ifasçı.
Teşekkürler. Ve Respon Emekler Artisti sebepkarımızdan Zakir Mirzeyev'den tabii ki güzel bir ifa aldık ve kardeşi da Qulam Mirzə müəllimə də dərin təşəkkürlərimizi bildirir. Klarnet ifaçısı, o da virtuoz ifaçıdır. Mən istəyirəm qonaqlarımızdan digərləri mikrofonu götürsünlər və səbəbkarın bu gözəl günündə öz təbriklərini ərmağan eləsinlər. Buyurun. Buyurun Həsən müəllim. Bu günləri Azərbaycan musiqi səmasında misilsiz güclə, qüvvələ uçan Azərbaycan musiqi mədəniyyətinə öz adını qızıl hərflərlə yazan, qarmon sənətini ucalara qaldıran, bu sahədə elmi iş yazan, müdafiə edən, Azərbaycan qarmon sənətini nəinki Azərbaycanın özündə, daxilində, onun kənarlarında, hətta Türk dünyasında, dünyanın çox yerində tanıdan qüdrətli bir sənətkarın 70 yaşı tamam olur. Hamının adından təbrik edirəm. Bütün dostların, qohumların, ailə üzvlərimizin adından təbrik edirəm. Mən Zakir Mirzənin həyat və fəaliyyətini bu kitabda işıqlandırmışam. Bu kitabın adı Zakir Mirzə Zirvəsi adlanır. Mən onun sənətinin vurğunu olmaqdan əlavə onun yaradıcılığının tədqiqatçısıyam. Zakir Mirzə haqqında saatlarla danışsa qutarmaz. Və bu kitabı kim əldə eləsə, orada onun bütün uğurları əks olunub, keçdiyi şərəfli, dəyərli, məsuliyyətli sənət yolu işıqlandırılır. Təşəkkürlər Həsən müəllim. Çox sağ olun. Mikayıl bəy, icazə versiniz. Mən istəkli dostumuzun böyük sənətkarım. Ad gününə, 70 yaşına həsr olunmuş şeirlə gəlmişəm. İcazə versiniz, mən onu oxuyardım. Sənət göylərində şimşək tək çaxdı, qarmona bağlandı, taleyi baxdı, buna sərf olundu bir ömür vaxtı. Sənəti ilə dövrən sürən Zakirdi, dürlü-dürlü işlər görən Zakirdi. Buğam və rəqslə yeni lad yarattı, əsəri ilə tanındı, ad yarattı. Bizə zövq verdi, şirin dad yarattı, peşəsində dəqiq zərgər Zakirdi, dərin bilicidir, pərgər Zakirdi. Bizim ustadların yadigarıdır, gözəl rəqslərin bəstəkarıdır, xalq musiqimizin sərvət varıdır, qarmonu doğmalaşdıran Zakirdir, doğma dildə danışdıran Zakirdir. Yaşlı vaxtlarında elmə gəldi o, mövzu müdafiə edə bildi o, qarmon bizim deyil sözün, sildi o, qarmonu elmə gətirən Zakirdir, sübutla milli etdirən Zakirdir. Uzun illərdir yol gəlir uğurlu, yolu şərəflidir, qürurlu, nurlu, öndə, yüksəkdədir, ucadır, ulu, daim çalan zəfərləri Zakirdir, fəth eləyən zirvələri Zakirdir. Təşəkkürlər, var olun. Alqışlayırıq və növbəti bir qonağımızı bura dəvət eləmək istəyirik. Dəyərli virtuoz musiqiçi Rafiq müəllim Seyidzadə təşrif buyuracaq. Thank you.
Buyurun, mikrofonu təqdim eləyək Rafiq müəllimə və Rafiq müəllimin təbriklərini alaq bu şənbə səhəri, bu gözəl gündə. Mənim əziz dostum, hörmətli sənətkarımız, doğrudan da böyük sənətkardır Zakir müəllim. Və mən səni ürəkdən təbrik edirəm. Sənə mən xoşbaxtlıq arz edirəm. Sən mənim əziz dostumsan, o yüzdə uzun illərdir, neçə 10 illərdir biz. Artıq 55 ildir. Əlbəttə. Balaca vaxtlar. Mən bir şey demək istəyirəm. Mən bu əsəri çaldım. Bizim ümumi bir dostumuz var. Respublikanımızın görkəmli bəstəkarı Tohim Əli Bakalı əsəri. Onu nəsə? O da sənin də dostum. Mən də onu ifadə etmişəm. Siz də. Ona görə mən bunu günləri ifadə etdim. Mən bir şey demək istəyirəm. Doğrudan da bizim dahi maestramız Niyazini yada saldılar bir günləri burada. Onun bir... Balaca bir şey demək istəyirəm mən. Filarmoniyada bir iş deyən zaman Niyazi də filarmoniyanın direktoru idi. Və maestranın qonaqları olanda, ayrı-ayrı ölkələrdən qonaqlar gələndə həmişə tapşırırdı ki, Zakiri tapın. Gəlsin onun kabinetində bir neçə əsəri ifa etsin. Özü də ki, əsəri ifa edib qutarandan sonra deyirdi ki, mütləq əlvi dəyişkinə, sonra əndən çaldınə, cəmaat da ki, müdahələliyib. Təşəkkürlər, çox sağ olun, Rafiq müəllim. Var olasınız və növbəti bir qonağımızı bura dəvət eləyəcəyik. Bəli, xanım xatın sənətkarımızdır, gözəl müğənnimizdir, dəyərli müğənnimiz. Ruhəngiz xanım Musəvi bura təşrif buyuracaq. Gözkan əməkdar artisti Ruhəngiz xanım Musəvi və hazırda gözəl xanımı eşidəcəyik. Buyurun. Təbrik edirəm sizə. Hamını xoş gəldik. Gözəl bir mahnı ilə. Buyurun, mahnıyla təbrikləriniz gələcək. Yollarda qalıb gözləri, ah, sizlərə heyran olur çiçəklər. Yollarda qalıb gözləri, siz könül olmayan, siz ürək olmayan. Arzusu boş dəmiz, gözəllər siz. Unutmadım hiç zaman sizleri, mehriban Bakı kızları. Siz köylü olmayan, siz ürek olmayan. Arzusu boş deniz, gözeller siz. Bakı, kara gözlü kızlar, güler yüzlü kızlar. Kim yüzün Bakı kızlar? Siz Bakı kızları. Siz könül
Şirinsiz bahçı kızları. Bahçı kara gözü kızları. Güler yüzü kızları. Şirinsiz bahçı kızları. Teşekkürler. Şirin söz Bahçı Kızları manısından sonra babbalaca reklamlar ve sonra yine buradayız. Reklamlar. Teşekkürler. Ve reklamlardan sonra güzel bir ansamblın güzel müşayiyetinin ifasından sonra iki değerli konağımızı burada davet eləmək istəyirik. Bəli, həqiqətən değerli sənətkarlarımızdır. Görkəmli Tarzan Firuz Əliyev xalq artisti bura təşrif buyuracaq ve eləcə də sözləri inci-inci düzən xalqın əsil şairi Nərman müəllim Həsənzadə bura təşrif buyurur. Xoş gəlib, səfa gətiriblər dəyərli qonaqlarımız. Və Nərman müəllim eşidə mikrofonu zəhmət olmasa Rəngiz xanım təqdim eləyək Nərman müəllim o gözəl təbriklərini Ərmağan eləsin. Buyurun. Zakir müəllim sizi təbrik edirəm bugün. Burada bu musiqiçilərin içində olan adam qocalmaz heç. Görürəm hamı oynayır elə burada. Siz İnsanlara səadət bağışlayırsınız. Var olun sizi. Siz çalanda Zakir müəllim Azərbaycanlının bütün sümüyü oynayır. Bu nə deməkdir? Bu ən böyük müalicədir. Bu ən böyük xeyirxahlıqdır. Mən sizi çoxdan tanıyıram. Lap çoxdan, yaşımdan qabaq tanıyıram. Çünki siz bu torpağın balasısınız. Siz indi bugün 70 yaşınız olur. Nazım Hikmət deyirdi ki, dünyanın böyük şairi, bizim Türk şairimiz. İnsan her yaşta gençdir. Siz gençsiniz hala. Gelip çattım 75'e, düştüm neçə keçmekeşe. Haif dedim ben 70'e. Bu yaş o yaştan böyülür. Açılan gördüm küçülür, dikilen gördüm sökülür. Dağlar elenir, tökülür. Taş özü taşdan böyülür. Buraya gelende yüreğimden keçdi ki, benim əzizim Zakir müəllim, siz böyük sənətkarsınız. Çok böyük sənətkarsınız. Siz Qarmonun həkimisiniz, alimisiniz, tədqiqatçısınız. Qarmonu Azərbaycan dilinde danışdıran adamlardansınız siz. Benim dilimi onu öyrədibsiniz. Ben bir Azərbaycan şairi kimi, ben sizə minnətdaram. Təşəkkürlər, Nərman müəllim, güzel sözlərinə görə. Və Firuz müəllimə eşitmək istəyirik. Buyurun Firuz müəllim. Bir gün çok bir güzel günə Azərbaycanın böyük sənətkarı, gözəl insanı Zakir müəllimin başına yaşmışıq. Mən deyərdim ki, Azərbaycan qarmon ifasılıq sənətində Zakir müəllimin xidmətləri çox böyükdür. Zakir müəllim sənətdə, qarmonda, həm qarmonun dartında açılıb
bağlanmağında, həm sağ alda, həm sol alda çox böyük işlər görüb. Mən deyərdim Zakir müəllim öz ifaçılıq sənəti ilə xalqın məhəbbətini qazanan sənətkarlardandır. Mən Zakiri çox sevirəm, sənətinin vurğunuyam. Ona can sağlığı arzu edirəm ki 80-90 yaş onun qarmağın əlindən düşməsin. Öpürəm. Amin. Təşəkkürlər, mən istəyirəm ayırmayaq, çünki Firuz müəllimi həmişə Rizqanın əməkdar artisti Mirnazim müəllimlə bərabər görmüşəm. Mirnazim müəllim, sizi də eşidək. Buyurun. Əvvəla sabahınız xeyir olsun. Sabahınız xeyir. Zakir müəllim. Hacı. Canım bir bala. 70 il yaşadım. İnşallah. Təbrik edirəm bu 70 il. Sizdən görə inşallah. İnşallah. Tərif insan üçündür. Nərman Mərmun çox gözəl deyir. İnsan nə qədər tərif edin, insana o qədər sevinir. Amma bu 70 il qaldı bu gün səhərdə. Bəli. Bundan sonra nə qədər ki sən ömür sürəcəksən, mən səndə arzu edirəm ki, o istədiyin kimi ömür sürəsən, bələtinə cavan, can sağlığı ilə, nəvələrin, balalarının xeyir işin görəsən, sənət dostlarla bir yerdə. Mən sənə bunu arzulayıram. Təbrik edirəm səni. Təşəkkürlər Nazım mənim. Çox sağ olun və çox dəyərli bir sənətkarımızı bura dəvət eləmək istəyirəm. Respublikanın əməkdar artisti Zöhrə xanım Abdullayeva bura təşrif buyurur. Vətənimi gəzmişəm, köksünə gül düzmüşəm, Xəzərində üzmüşəm, azmı, çoxmu bilmirəm. Aləmi dolanmışam, çaylar tək bulanmışam, ateşə də yanmışam, azmı, çoxmu Oh,
Teşekkürler. Çok sağ olun. Zakir müəllimi, doğum günün təbrik edirəm. Nə yaxşı ki dünyaya gəlib. Qarmon sənətimizin akademiyası. Sağ əl, sol əl ifa etmək çox çətindir, sol əllə ifa etmək. Zakir müəllim qarmonumuzun akademikidir. Amma burada bu üç qarmon ustadımız var, onlar da professorudur. Etibar, Şəmsi, xanlar, istəyirəm xalqımız bilsin ki, bunlar da böyük sənətkarımızdır. O gün olsun, onların yübileyinə gəlir. Zakir müəllim, 100 yaşam. Çox sağ olun. Teşəkkürlər, çox sağ olun. İndi bura bir qarmon ifaçısını, Resukan Əməkdar artistini dəvət eləyəcəm ki, elə mən efirə çıxan gündən dedilər ki, qarmonda həmin xanım sənətkarımız qaşla gözlə ifa eləyir, bir də mükayisən qaşla gözlə veriliş aparırsan. Bəli, Resukan Əməkdar artisti Gülbahar xanım Şükürlü bura təşrif buyuracaq və eləcə də xoş gəlib səfa gətirmişsiniz. Sizin dəyərli bir dostunuz bura təşrif buyurub, Zakir müəllim, həkimdir peşəsi, İlham müəllim Cavado təşrif buyuracaq bir dost qismində. İlham müəllim, alqışlarla bura almaq istəyirik və eləcə də dəyərli bir sənətkarımız bura gələcək, Resukan Əməkdar artisti. Razi müəllim Şükürov bura buyuracaq, Razi Şükürov da gəlir. Və az sonra eşidəcəyik dəyərli sənətkarlarımızın ürək sözlərini, amma istəyirəm burada öz ifası ilə təbriklər armağan eləsin. Respublikanın əməkdar artisti, dəyərli sənətkarımız Cavanşir müəllim Məhməd o təşrif buyuracaq. Vəsməsi Yandırıb yaxır məni Gün kimi çaxır məni Yandırıb yaxır məni Gün kimi çaxır məni Gülüm sən yanasan yanasan Görüm sən yanasan yanasan Qaşa çəkmə vəsməni Gözə çəkmə sürməni Qaşa çəkmə vəsməni Gözə çəkmə sürməni Gelin şanəsi Qara qaşın vəsməsi Yandırıb yaxır məni Gün kimi çaxır məni Yandırıb yaxır məni Gün kimi çaxır məni Gülüm sən yanasan yanasan Gülüm sən yanasan yanasan Qaşa çəkmə vəsməni, gözə çəkmə sürməni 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 Dedim Dilbər sənin gülşəni gülzarına qurban Əri qaşına türdəy zərtarına qurban Süzdün gözünə nərgiz xumarına qurban Ey sevgili yarım, ey tülfəni yarım Sən sən gülzarın yox səbri qərarın Xəlladına, peyğəmbərinə, tanına qurban
yanasam, gülüm sen yanasam, yanasam. Kaşa çekme besmeni, göze çekme sürmeni. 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 Sağ olun. Mən ustadım Razı Şükürova minnətdarlığımı bildirirəm. Nə öyrənmişəmsə Razım əlimdən öyrənmişəm. Bir də mənim qarmon çalmağımda ən böyük idealım, ən böyük sənətkarım Zakir Mirzəyev oldu. Zakir Mirzəyevin Azərbaycan mədəniyyətində, Azərbaycan ifaçılıq sənətində çox böyük xidməti var. Qarmon çalan ordusunu Zakir Mirzəyev yaradı. Təşəkkürlər. Çox sağ olun. Mən istəyirəm bu məqamda verilişimizin sponsorları haqqında mən məlumat verim. Verilişimizin baş sponsoru dadlı, ləzzətli Natura təbii meyvə şirələridir ki, yayın bu isti günlərində elə payızda da, qışda da, hər bir fəsildə də bu Natura təbii meyvə şirələrindən mütləq və mütləq dada bilərsiniz. Və istəyirəm digər təşəkkürümü bildirəm digər sponsorumuz olan klinikaların klinikası Medical Plaza'ya. Digər təşəkkürüm gələcək o şirniyyata görə Roka Şoka Şirniyyat evinə, ünvanı deyim Nazim Hacıyev küçəsi 24, telefon nömrəsi şəhər nömrəsindən 012-566-4939. Güllərə görə dərin təşəkkürlərimi bildirmək istəyirəm. Sev məni gül salonuna, ünvanı vurgulayım 4. mikrorayon 20 Yanvar küçəsi 33 şəhər nömrələrindən zəngləyə bilərsiniz 530-36-27. Saç düzümünə görə də dərin təşəkkürlərimi bildirmək istəyirəm. Usta evinə, usta evinə telefon nömrəsi 050-747-33-33. Hazırda gözəl bir ifa eşidəcək. Təbii ki, Resukan əməkdar asisti Gülbar xanımın ifasında. Alqışlayaq və canlı-canlı ifa gəlir.
Teşekkürler bu güzel ifaya göre Rüskamızın emektar azisi Gülbahar Hanım'a dərin teşekkürlerimizi bildirmek istedik. Bir-birine maraqlı ifalar, bir-birine maraqlı güzel musiqilerimiz olacak. Ama babbalaca reklamlar ve babbalaca reklamlardan sonra haberler, haberlerden sonra söz veririk ki yine burada olacağız. Haberlerden ve reklamlardan sonra yeniden dediğimiz gibi buradayız ve hazırda alkışlarla biz keçid alaq bu değerli sənətkarımızın ad gününe gürültülü alkışlar. Ve tabii ki Zakir Mirzayev'in ad gününü qeyd edirik sizlerle beraber ve değerli bir sənətkarımızı burada davet etmek istedim. Bir alkışlar gelsin. Respublikamızın emektar artisti Nuriye Hanım Hüseynova bura təşrif buyurur. Buyursun Nuriye Hanım.
bilmezdim. O da geldi başıma. Sevda nedir bilmezdim. O da geldi başıma. Gel güzelim, gel sevgilim. Olum gözün kurbanı. Çok sağ olun. Sağ olun. Çok çok minnettarım. Bu güzel seherde beni de davet etmişsiniz. Benim en çok sənətine de, şəxsiyyətinə de, özüne de hürmet ettiğim güzel bir insanın yubiley günüdür. Ben sizi ürəkdən təbrik edirəm. Çok sağ olun. Can sağlığı, uzun ömür arzu edirəm. Çok sağ olun. Yaxın. En pis gününüz elə belə olsun. Çok sağ olun. Teşekkürler. Alkışlayırım bu güzel sözleri və iki dəyərli sənətkarımızı, görkəmli sənətkarımızı bura davet eləmək istəyirəm. Respublikanın xalq artisti Görkəmli Tarzən Zakir müəllim Məmmədov bura təşrif buyuracaq alqışlarla təbii ki. Və eləcə də dəyərli sənətkarımız Respublikanın əməkdar artisti Vamiq müəllim Məmmədəliyev bura təşrif buyurur. Buyurun Zakir müəllim, təbriklərinizi alaq. Sabahınız xeyir. Biz Zakir müəllimdən uzun illər az konsertdə işləmişik, Azərbaycan Dövlət Konsert Birliyində. Sizin sənətiniz prima, əl çatmaz sənətdir. Bunu qoyduq bir qırağa. Bu bir. Gözəl insansız, gözəl atasız, gözəl yoldaşsız. Bunu da qoyduq bir qırağa. Ondan başqa sizdə bir gözəl bir dənə böyük ürək var. O ürək ki, mən indi asacağım burada. Günləri bir günü deyib, biz konsert birliyindən qastrol səfərinə gedmişdik. Zakir müəllim də
Bizim deməli Mirzəyev Zakir Qulamoğlu, Məmmədov Zakir Qulamoğlu. Bizim də o buxalteriyada nəsə səhv salıblar. O Zakir müəllimin maaşını mənə yazmışdılar. Mənim maaşım Zakir müəllim. Hansı ki Zakir müəllim məndən çox yemişdi qastrola. Yəni onun pulunu mənə yazmışdılar. Sonra onda gəldi Güzar. Zakir müəllim, bəs sizin pulunuzu mənə yazıblar. Halal xoşun lazım. Adı yox, dedi yox. Onun o boyda ürəyi var. Yəni o boyda ürəyi olan adamın sənəti də böyükdür. Yəni görünür məbləğ də o boyda. Məbləğ də böyük. Bəs o deyəndə məbləğ də böyükdür. O sekret yox, qastrola gedən lazım olur. Bəli, bəli, bəli. Əsas məntiqə o ki, məbləğdə. Əsas məntiq Zakir müəllim. Can sağlığı. Bir ara mənim sənət dostlarım dedilər ki, sizin sol əldə adam var, o sağ əldə çala bilmədiyiniz, siz sol əldinizdə ifa edirsiniz, maşallah. Allah sizə can sağlığı. Buyurun Gülbahar xanım. Minnətdaram. Çox razıyam. Buyurun. Zakir müəllim, mən də sizi təbrik edirəm. Mən deyərdim ki, bugün bütün qarmon ifaçıların bayramıdır. Yəni elə bilin ki, bütün qarmon ifaçıların doğum günüdür. Çünki Zakir müəllimi hamı istəyir. Mən çox, yəni burada olmağıma görə çox minnətdaram Zakir müəllimə. Həm də ki, çox belə şərəf duyuram. Çox sağ olun. Uşaqlıqdan, yəni ki, biz dün gözümüzü açandan, qarmonu görəndən sizi görmüşük. Yəni həmişə sizi eşitmişik. Çox sağ olun buna görə. Burada olan insanlar da yəqin ki, sizin bəyəndiyiniz insanlardır. Bura çoxlu insanlardır. Heç şübhəsiz, əlbəttə ki. Yəqin ki, burada bütün dəyərli sənətkarlardır. Siz öz ürəyinizə yatan insanlardır. Hamını mən təbrik edirəm. Çox minnətdaram deyirəm. Sizi də öpürəm. 100 yaşayasınız. Çox sağ olun. Minnətdaram. Təşəkkürlər. Dedi ki, öz rəqsinizi ifa edin, ayıta çəksinmə, ona görə o rəqsi ifa edin. Çox yaxşı, gözəl də rəqsi qəşəndir. Zakir Mirzəyevlə mən ta gənci illərindən çox yaxın dostlarım indiyə qədər. Mən Zakir Mirzəyev haqqında çox danışa bilərəm, vaxtımız azdır. Bir iki dənə onun sənəti haqqında, bir də onun xüsusiyyəti haqqında danışmaq istəyirəm. Mən Zakir Mirzəyevlə çoxlu qastrollarda elşənliklərdə olmuşam. Biz görmüşük ki, konsertdə oxuyana əl çalarlar. Ancaq toyda əl çalmaq az olur. Sağ ol deyirlər adama. Mən elə el şənliklərində Zakir Mirzəyev görmüşəm ki, çalıb qutarıb, inan mənə, konsert kimi 3 saat ayağa qalıb 5 dəqiqə çalıbdır. Bu bir. İkinci cəhəti Zakirdə bir xasiyyətlər qoyulur deyim bilsinlər yaxınları. Zakir çox dostluğu sevən adamdır. Əsl dostluq eləyən adamdır. Azə bir adamın da ki, xoşu gəlmədi. 40 il o adam Zakirlə dostluq eləyən danışığı da bildirəcək ki, baxma sən gəlib mənə söhbət edirsən, mənim səndən aram yoxdur. Bu da əsl sənətkara, əsl kişiyə xas olan bir sifətdir. Qaldı ki, Zakir Mirzəyev çox, o, mən bilirəm, Azərbaycanın təcrübəsində energiya böyükdür bu adamında. Böyük eşqə vəsar bu sənətə. Şaşı onun bu sənətə olan eşqə energiyasının 10% məndə olsa məndən xoşbaxt adam olmazdı. Zakir can, mən sənə basıram bağrıma, öpürəm. Sənə möhkəm can sağlıq. Təşəkkürlər. Çox sağ olun, var olun və az sonra digər qonaqlarımızı da eşidəcəyik. Amma təbrik üçün gələn qonaqlarımız içərisində dəyərli bir sənətkarımız var. Eskanın əməkdar artisti. Alqışlarla Firuzə xanım İbadova təşrif buyurur bura. Tənha qalmışam, sanki vaxtsız gələn söz bir quşam. Səninlə çiçəkli güllü baharam, sənsiz bu dünyada mən yaşamaram. Salıb aramıza icran ayrılır, qaranlıq gecədir duman ayrılır. Doğrudan olurmuş yaman ayrılır, sənsiz bu dünyada mən yaşamaram. Sənsiz tənha qəlbim bir an sevinməz, sənsiz ürəyimdə ürəkdən gülməz, sən
yanımda olsun coşup çağlarım sensiz. Bu dünyada ben yaşamaram sensiz. Tenha kalbim bir an sevilmez sensiz. Yüreğimde yürekten gülmez sen. Yanımda olsan coşup çağlarım sensiz. Bu dünyada ben yaşamaram. Gelişim olsa da sensiz, dünyada bir günde kalmaram sensiz. Seninle azizim ölünce varam, sensiz bu dünyada ben yaşamaram. Dünyaya gelişim olsa da sensiz, dünyada bir günde kalmaram sensiz. Seninle azizim ölünce varam, sensiz bu dünyada ben yaşamaram. Sensiz tenha kalbim bir an sevinmez sensiz. Yüreğimde yürekten gülmez sen. Yanımda olsan coşup çağlarım sensiz. Bu dünyada ben yaşamaram. Sensiz tenha kalbim bir an sevinmez sensiz. Yüreğimde yürekten gülmez sen. Yanımda olsan coşum çağlarım sensiz. Bu dünyada ben yaşamaram. Sensiz tenha kalbim bir an sevinmez sensiz. Yüreğim yanımda olsan coşum çağlarım sensiz. Bu dünyada ben yaşamaram sensiz. Tenha geldim bir an sevinmez sensiz. Yüreğimde yürekten gülmez sen. Yanımda olsan coşum çağlarım sensiz. Bu dünyada ben yaşamaram sensiz. Tenha geldim bir an sevinmez sensiz. Yüreğimde yürekten gülmez sen. Yanımda olsan coşup çağlarım sensiz. Bu dünyada ben yaşamaram sensiz. Tenha kalbim bir an sevinmez sensiz. Yüreğimde yürekten gülmez sen. Yanımda olsan coşup çağlarım sensiz. Bu dünyada ben yaşamaram sensiz. Çok sağ olun Firuze Hanım, buyurun. Və mən bir söz demək istəyirəm ki, mən çox fəxr edirəm və çox xoşbəxtəm ki, həm filarmoniyada bir yerdə işləmişəm Zakir müəllimlə, həm də az konsertdə və o vaxtı maestro Nilayzi belə bir söz demişdi. Zakir Mirzoyev eto Paganini. Bəli, verilişin əvvəlində elə mən qeyd elədim, Qarmonun Paganinisi. Alqışlayırıq. Öpürüm sizin. Və sonra xanımın manısında gözəl bir söz var idi. Hər kupletin, hər bəndin axırındakı sənsiz mən yaşamaram. Həqiqətən Cavanşir müəllim, elə şeylər var ki, insan onsuz yaşaya bilməz. Həyat onsuz mənasız olar. Bəli, Qarmon da sizsiz olmasın Zakir müəllim. Alqışlayırıq. Və keçid alırıq. Bir çarxımız var, həmin çarxda təbriklərimiz ərmağan olunacaq məhz sizin üçün. Buyura baxaq. Respublikanın əməkdar artisti, sənətşünaslıq namizədi, dosent Zakir Mirzəyev haqqında danışmaq mənim üçün olduqca xoşdur. Mən uşaq vaxtlarından Zakir Mirzəyevin sənətinin vurğunu olmuşam. Çünki o gözəl sənətkar olub. Bu gün də öz sənətini davam etdirir. Qarımın ifaçılığında Zakir Mirzəyevin öz dəsti xətti, öz üslubu var. Onun o texnikası, qarmon ifaçılığındakı göstərdiyi texniki imkanlardan istifadəsi bu yaşında da hiss olunur ki, Zakir müəllim hələ ki, bir ifaçı kimi öz formasını saxlayır. Mən kollektivimiz adından,
yəni Musiqi Kollecinin kollektivi adından, müəllim və tələbələrimiz adından Zakir müəllimin yubileyini, anadan olmasının 70 ilini ürəkdən təbrik edirik. Ona can sağlığı arzu edirik və ona yeni-yeni uğurlar arzulayırıq. Zakir Mirzəyev müasir Azərbaycan qarman ifaçılığının ən görkəmli nümayəndələrindən biridir. Zakirin çox böyük sənəti var. Zakir böyük sənətkardır. Mən Zakirin ifasında hər cür musiqi parçasına qulaq asmışam. Zakir əvvələn bizim muğamlarımızın hamısını ifa edib. Zakir üçün fərqi yoxdur. İstər muğam olsun, rəqslər olsun, xalq mahnıları, müşayiət, simfonik hətta mən deyərdim əsərlər. O çox gözəl çalır Zakir. Təsadüf deyil ki, o qarmanı çevirib tərsinə çalır. Mən bunu başqa adamda heç kəsdə görməmişəm. Və təsadüfi deyil ki, bizim dahi bəstəkarımız və dirijorumuz Niyazi ondan sonra Zakiri Qarmonun Paganini adlandırıb. Bu ad, mənə də gəlir ki, Niyazinin verdiyi bu addan Zakir üçün böyük şərəfli ad ola bilməz. Mən fürsətdən istifadə edərək bizim böyük sənətkarımız, gözəl sənətkarımız, virtuoz sənətkarımız, mən deyərdim, qarman ifaçılığımızın zirfəsində duran sənətkarlarımızdan biri olan Zakiri bu şərəfli yubiley münasibətilə ürəkdən təbrik edirəm. Ona can sağlığı, yeni-yeni uğurlar və saadət arzulayıram. Virtuoz, görkəmli, qarman ifaçısı, Respublikanın əməkdar artisti Zakir Mirzəyev haqqında danışmaq mənim üçün həm xoşdur, həm hasantdır. Hasantdır ona görə ki, onun bütün uğurlarının şahidi olmuşam. Ümumiyyətcə, Zakir müəllim çox şaxəli yaradıcı adamdır. Həm alimdir, həm ifaçıdır, həm müəllimdir. Mən xoşbaxtam ki, mənim yazdığım Qarmon ilə simfonik orkestr üçün Şərq ölkəsində yeganə birinci ifaçısı Zakir Mirzəyev. İstərdim ki, xalqımızı çatdıram ki, mən fəxr edəyəm ki, belə bizim bir musiqiçimiz var. Ona 70 yaşı, ona 100 yaşı arzulayıram. Ona can sağlığı, uğurlar arzulayıram. Həm mərimlikdə, həm yaradıcılıqda, həm də alimlikdə. Mən Zakir Mirzəyevi çox gənc yaşlarından tanıyıram. Çünki o çox gənc yaşlarından qarmon çalmağa başlayıb. O vaxtları biz onunla toy şənliklərindən sonra bəzən o Xaçmaz rayonundandır. Xaçmaza toya gedərdik, 2 günlük toy onunla eləyərdik. Yəni ki, toy şənliklərində çox olmuşuq. Amma istəyən bir xatirə danışım. Bir günləri bu Yasamalda dağların toyu deyil. Orada biz tarkamançı iləndik, bunlar da öz dəstələri ilə. Bu oynayanlar belə olur ki, oynayırlar, gəlirlər yanlar xanandan qabağında. Oxuyanda Zakir çaldı. Zakir çaldı, çox da gözəl çaldı. Gördüm, nəsə bunların fikirləri başqadır. Gəldilər məndən xahiş edir ki, Əlvan müəllim, tarkamançını qoyub bir qırağa, Zakirlə bir dənə dəstgah oxuyun, iki düz qarmonla dəstgah oxuyun. O da o vaxta heçəndə elə şey olmamışdı. Zakirə baxdım, dedi ki, əmi, problem yoxdur. Gəldi Zakir, oturdu tarçağının yerində. Mən onu ilə bir böyük rast dəstgahını tamam elə oxudum ki, heç hiss eləmədim ki, yanımda tarçalan var. Çünki muğamatı o çox gözəl bilir. Böyük naliyyətlər, can sağlığı arzu edirəm. Mən onu öpürəm, bağrıma basıram. Təşəkkürlər bu gözəl sözlərə görə dəyərli sənətkarlarımıza və hazırda bir qarmon ifaçısı Şəmsi Ağamaliyevin ifasında məhz sizin bir bəstəniz var. Səhv eləməmsə Səbuhi melodiyasıdır. Bəli. Hazırda Səbuhi melodiyasını dinləyəcəyik, ondan sonra dəyərli qonaqlarımız gəlməkdə davam edir. Thank you.
Teşekkürler Şemsi müəllim bu gözəl ifaya görə. Mən vurğulayım ki, Nağarada elə Zakir müəllimin öz oğlu Firudin Mirzəyev ifa eləyirdi. Alqışlayaq və eləcə də qoşa Nağarada da Fuad Cəfərov. Teşekkürler bu gözəl ifaya görə. Və hazırda görkəmli sənətkarımız, bəstəkar, əməkdar, incəsənət xadimi, gözəl insan Tahir Əkbər təşrif buyurur bura. Hazırda o dəyərli sənətkarımızın, dəyərli bəstəkarımızın ürək sözlərini eşidəcək. Buyurun Tahir müəllim. Təbrik edirəm əziz dostum. Bayağıdan bizim görkəmli dirijorumuzun o məşhur kəlamını hazırladılar. Yəni Qarmonun Paganinisi. Amma o bir tarixdir sözsüz ki o sözlər. Amma sonra sən özün tarix yaratdın, davam elədin bizim musiqimizdə ilk dəfə. Konsert deməli Tofiq Bakıxanovun simfonik orkestrindən Qarmon üçün konsert ilk dəfə idi. İlk dəfə. Bu da tarixə yazıldı. Ümumiyyətlə sən özün bir məktəbsən, sən özün bir tarixsən. Sənin, mən deyərdim ki, bəlkə də valla analoğu olmayan muğamatı bilən, yəni instrumentalist varsa o da sənsən. Sənin tələbələrin, yəni sənin kimi istidadlı, əlbəttə ki, sənə çatmaz olar, amma hər halda səndən bəhrələniblər və bir gün də onlar davam, sənin davamçındır. Amma mən deyərdim ki, mən valla xoşbaxt bir bəstəkarım ki, siz mənim də yaradığıma müraciət eləmişsiniz. Bəli, Tehranda ifa eləmişəm. Çox sağ olun. Sizə uzun ömür. Mən onu həmişə arzu eləmişəm. Çox sağ olun. Təşəkkürlər. Yeni zirvələr. Bu gözəl sözlərə görə Tahir müəllim sizi və hazırda bir dəyərli bəstəkarımız da bizə elə bu canlı efirdən baxır. Nadir Əzimov, dəyərli bəstəkarımızı alqışlayırıq. Əməkdar incəsənət xadimi bayaq da elə Firuzə xanım həmin bəstəni ifa elədi. Salamlayırıq və sizi təbrik edir Nadir müəllim. Eyni vaxtda geri gəlmişəm, vurğulayıram və Kəmalə xanımı dinləmək istəyirik. Bugün çox əlamətdar gündür, sevincli gündür. Çünki böyük sənətkar, Respublikamızın əməkdar artisti, fəlsəfə elmlər doktoru, Datsın Zakir Mirzəyevin ad günüdür. Mən deyə bilərəm ki, biz Zakir müəllimdən mən 20 ildən artıqdır ki, bir yerdə yaradıcılıq fəaliyyətində çalışırıq və indiyəcəndə davam etdiririk. Zakir Mirzəyev çox gözəl insan, böyük sənətkar, böyük virtuoz qarmon ifaçısı. Demək olar ki, Azərbaycan muğamlarını, xalq əsərlərini və öz bəstələdiyi əsərlərini çox gözəl maharətlə ifa edib və ilk qarmon ifaçısıdır ki, klassik Avropa və bəstəkar əsərlərinə müraciət edib və çox gözəl, yüksək səviyyədə ifa edərək xalqımıza, xalqımız tərəfdən bəyənilib və məhəbbət qazanmışdır. Lakin mən sizə can sağlığı, uzun ömür çox sağ olun, və daimə sənət zirvəsində necə parlayırsınız, elə də parlayasınız. Minnətdaram, sağ olun. Sizə can sağ olun. Xoşbaxtın. Təşəkkürlər, çox sağ olun. Və digər qonaqlarımıza da söz verəcək, amma istəyirəm qonaqlar maşallah, min kərə maşallah çoxdur. Hazırda Resulkanın xalq artisti, görkəmli sənətkarımızı bura dəvət eləmək istəyirik. Niyamətli müəllim Musayev gələcək. Bu gece bahar var.
Görmemeydi sevgi nefesiyle birbiri sevip bravo yeti sevenler bilir. Gel görüşeydiz bu yıl baharda. Kuşların sesi görmelerdi sevgi nefesiyle birbiri sevip bravo yeti sevenler bilir. Gel görüşeydiz bu yıl baharda. Gel görüşeydiz bu yıl baharda. Zakir müəllim, bugünkü gün en güzel bir gündür. Sənət adamları hamısı bak senin əhatəndə. Senin sənətinə dünyanın hansı yerinde sən olursansa ol, Azərbaycanlılar da olsun, istər digər xalqlar olsun, o sənətin gücü göstərir ki, Azərbaycan musiqisinin mədəniyyəti nə qədər zəngindir. Azərbaycan musiqisi nə qədər gözəldir, nə qədər zəngindir. Seninle bir çox xarc ölkələrdə də olmuşum, Kamboca. Bəli, hamısı o alqışlar, zatlar mənim gözümün qabağındadır. Ona görə də mən bir daha çox sevinirəm ki, sənin bu yübliyə keçirilirik. Space kanalının rəhbərliyinə, onun əməkdaşlarına, hamısına təşəkkürümüzü bildirir. Və səni sevən, istəyən, qəlbən sənə bağlı olan sənət dostlarıdır ki, hamımız sevinir biz. Bir daha təbrik edirəm. Çox doğru. Sənə uzun ömür, can sağlığı arzulayın. Dəfələrlə deyə bilər. Rəhmətli maestro Niyazi Paganini deyir. Sən elə doğrudan da böyük sənətkarsan. Dünyanın hansı yerində olsan, Zakir Mirzəyevsən ki. Təşəkkürlər. Niyaməddin müəllim, bu gözəl sözlərə görə və Vamiq müəllimi eşidək. Vamiq müəllim, buyurun. Sabahınız xeyir deyirəm. Bugünkü gündə həqiqətən də Zakirin bir ad günü onun bütün çəkdiyi zəhmətinə dəyən bir gündür. Çünki o dəyərli sənətkar olduğu üçün bu gündə Zakir müəllim üçün dəyərli gündür. Ona görə ki, bu cür təşkilatçılıq Zakir müəllim başına yığılıb dostlar, sənət yoldaşları, onun həyatda tutduğu mövqeydən çox şey bugünkü gün mərki özünü göstərir. Zakir müəllim, mən deyərdim ki, iki əsrin qarmon çalanıdır. 20-ci əsr, bir də 20-ci əsr. Zakir müəllim ifaçılığında xəsiyyəti necədir? Mən həmişə deyirəm, insanın xəsiyyəti necədir? Çalğısı da elədir. Dürüst, düz, danışığı da düz, çalğısı da düz, özü də düz, sözü də düz. Zakir müəllim, mən sizə
Can sağ ol. Zakir teşekkürler Mahmut Bey. 100 yaşında olsa da yine böyle çalacak. Teşekkürler. Onda var oğlum. Enerji var. Yaşım ben tebrik ederim. Hem solda. Tebrik ederim Zakir Bey. Bəli. Firuz Mənim sizə eşidək. Buyurun. Mən də burada çıxış eləyənlərin sözlərinə qoşuluram, təbrik edirəm. Var yaxşı sənətkar ifaçı. Amma Zakir müəllim həm ifaçıdır, sənətkar. Həm müəllimdir, həm də tədqiqatçı. Görün bu Azərbaycan xalqına ne cür qarmon ifaçısı bəş olunub. Ona görə mən Zakir müəllimi təbrik edirəm. Uzun ömür arzulayıram və həmişə Zakir müəllimin özü və onun tələbələrinin ifasını biz daim eşidik və düzgün ifalarını həmişə biz efirlərdə eşidik. Bir də təbrik edirəm, uzun ömür arzulayıram. Təşəkkürlər. Zakir müəllimin bu gün ad günüdür. 70 il. Belə baxanda böyük rəqəmdir. Bu 70 ilə Zakir müəllim necə gəlib? Həm müəllim kimi, həm musiqiçi kimi, sənətkar kimi, ifaçı kimi, bəstəkar kimi, qarmonu təkmilləşdirən bir insan kimi, qarmondan kitab yazan bir insan kimi, dosentdir Zakir müəllim. Bugün biz hamımız yığışmışıq, xor sözlər deyirik. Yəni 70 ilə qazanılan nailiyyətlərdir. Görün, nə qədər maşallah böyüklükdür. Amma bizim veriliş başlayanda o Zakir müəllim bir musiqi ifa elədi. Valla deyərdim, maşallah, bu enerji ilə bunun yəqin 50 yaşı var. Zakir müəllim, bu enerji səndə 100 il Allah bizə qismət eləsin. Sən qalasan bizə feyziyyəb olaq. Sağ ol Zakir müəllim. Var olasınız və hazırda tamaşaçılarımız bir daha feyziyyəb olacaqlar. Çünki sizi təbrik üçün gələn qarmon ifaçılarından, virtuoz belə deyək, qarmon ifaçılarından birinin canlı-canlı ifasını eşidəcəyik. Xanlar müəllimin ifası gələcək. Buyursun Xanlar müəllim.
Təşəkkürlər. Çox sağ olun və Sərxan müəllim, sizin təbriklərinizi eşidək. Hər birimizi salamlayıram. Bu qardaşımızın sənətindən bəs qədər danışdıq. Mən hesab edirəm ki, Allahın altında insana nə istedad verilirsə Allahdan verilir. İşləyərsən, sənəti alarsan. Bir qədər də nə bilim, özü görsələrsə nə var. Amma o ki, gəndə olmadı. O ki, sənin o üzüyü qaşı olmadı ya, mümkün deyil. Bu qardaşımızın ilahıdan verilən bir vergidir. Mən bir bəndə, bir qardaş, bir sənətçi olaraq ona can sağlığı arzu. Çünki çox adam deyir ki, üzr istəyirəm, hamımızdan, hamımızdan kiçik hesab edir məni. Mən hesab edirəm ki, çox adam deyir ki, sənət can üçündür, yalandır. Can olmasa nə edirsən? Mən minlərlə misal deyirəm ki, görkəmli sənətkarın içinin yanına girmişəm, Həzri Baba Əmirdən tutmuş üzü bir yana, gözünün yaşı axıb bir kəlmə oxuya bilmir. Sənət can sağlığı arzu. Qulam Mirzə müəllim, sizin təbrikləriniz gəlsin və sonra Sərxan müəllimin ifası olacaq. Mən buyurun. Sizə təşəkkür edirəm ki, mənə söz verdiniz. Mən də bütün Spes kanalının əməkdaşlarının vaxt müəllim başda olmağına salamlayıram. Onlara təşəkkür edirəm ki, bu qardaşıma, böyük qardaşıma Zakir Mirzəyə beləncə yəni veriliş təşkil edib. Sağ olsunlar. Etimad göstərilib. Mən də sizin gözəl sənətkarları, insanları salamlayıram. Və qardaşıma uzun ömür can sağlığı. Çünki o qardaşım atam olmasaydı birinci, atam bir də böyük qardaşım Zakir Mirzəyev, ümumiyyətlə qardaşlarım olmasaydı, mən də az çox sənətdə öz sözümü bəlkə deyə bilməzdim. Təşəkkür edirəm, öpürəm qardaşım. Və ifa eləyir Sərxan Abiyev. Thank you.
Teşekkürler Serhan müəllimə. Reklamlara ayrılırıq. Reklamlardan sonra yenə burada olacağıq. Reklamlar. Thank you.
Ella müəllim. Zakir müəllim Azərbaycan Milli Konservatoriyasının nəzdində musiqi kollecinin ən nüfuzlu, ən hörmətli, ən istəkli aparıcı müəllimləri sırasında birincidir. Əlbəttə ki, bu nüfuz, bu hörmət elə-belə qazanılmıyor. Zakir müəllim öz sənətinə, öz peşəsinə ürəkdən bağlı olması sayəsində, tədris elədiyi muğam fənninin dərindən və mükəmməl bilməsi sayəsində, ətrafında olan müəllim tələbələrə qarşı səmimi münasibət sayəsində, onlara qarşı qayğı ilə, diqqətlə yanaşması sayəsində bu hörməti qazanmışdır. Mən hesab edirəm ki, Zakir müəllim iki zirvə qazanıb. Birinci zirvə onun ustad sənətkar kimi olaraq, sənətkar olaraq Azərbaycan qarmon ifaçılığı sənətində ən yüksək zirvəsidir. Biz onu hamımız təsdiq edirik, razıyıq, qəbul eləmişik. Və ikinci zirvə, hələ bunun adı çəkilmir mən deyəm, müəllimi fəaliyyəti sayəsindədir. Bir müəllim kimi... Pedagoji fəaliyyət, bəli. Müəllim kimi, Zakir müəllim. Müəllim zirvəsindən gəlib yüksəlib. Mən bunu hamı təsdiq edir, bunu... Bu həqiqətdir. Təşəkkürlər. Ona görə mən Zakir müəllim, sizə can sağlığı... Minnətdarım. Arzu edirəm. Xoşbaxt. Arzu edirəm ki, uğur arzusu davam eləsin və tələbələriniz sizdən bəhrələnsin. Təşəkkürlər. Allah sevinir. Çox sağ olun.
sənə qurban olum, səni görmək istərəm, ürəyim həsrət dolur, ayrılıq kəsir yolum, gəl sənə qurban olum, səni görmək istərəm, ürəyim həsrət dolur, ayrılıq kəsir yolum, gəl sənə qurban olum, səni görmək istərəm, ürəyim həsrət dolur, ayrılıq kəsir yolum. Var bilsin, Tahir Əkbərin gözəl bəstələrindən biri idi. Səni görmək istərəm. Tahir müəllim, həqiqətən də istəklər, arzular fərqli-fərqlidir. Zakir müəllimdir. Arzular, istəklər pərən-pərəndir. Qəlbə təsəllidir xatirələrim. Bir halımı soruş, qəlbimi dindir. Axşamlar yadıma düşür səhərim. Bəli, alqışlayaq bir daha bir gözəl. Mən bir kəlmə istəyirəm. Mən dostumu həmişə görmək istəyirəm, Zakir bəy. Təşəkkürlər, bizim hamımız istəyirik və təbii ki, keçid alırıq gözəl bir qarmon ifasına. Təbii ki, virtuoz bir musiqiçidən gələcək o ifa. Etibar müəllim Qasım Bəylinin ifasını eşidəcəyik. Alqışlarımızla. Keçid almaq istəyirik. Rəngiz xanım, eləcə dayanmayın. İfanızı eşidək. Alqışlarla Rəngiz xanım bu səvi
ve güzel bir ifa. Ömürdür hayatı, kederdir biz attın. Ömürdür hayatı, kederdir biz attın. Uymadım hiç neye, ben yine kayıldım. Uymadım hiç neye, ben yine ömürdür hayatı, kederdir biz attın. Ömürdür hayatı, kederdir biz attın. Uymadım hiç neye, ben yine kayıldım. Uymadım hiç neye, ben yine kayıldım.
neye, ben yine kayıldım. Uymadım hiç neye, ben yine kayıldım. Ömürdür hayatı, kederdir bu sandım. Ömürdür hayatı, kederdir bu sandım. Uymadım hiç neye, ben yine kayıldım. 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 Teşekkürler güzel biri. Onu da qeyd edeyim, bu mahnı Xanlar Cəfər bizim gözəl qarman ifaçımız. Onun mahnısıdır. Teşekkürler. Çok sağ olun bəstəyə görə də. Teşekkürler ifaya görə də. Və istəyirik bayaq gözəl virtuoz ifasını bəxş eləyən Etibar müəllimin belə təbriklərini də işlədə bilək. Buyurun Etibar müəllim. Mən də əziz böyük qardaşım Zakir Mirzəyevi və həmkarım. Onu təbrik edirəm. 70 yaş deyəndə qorxuram, amma belə baxanda 50 yaşı var, heç 50 vermərəm. Hazır yadıma çünki özümüz 55 yaşım var. Biz sizdən yeni-yeni nələrsə yazılıq qarmonda çox şey eləmişsiniz. Yenə də gözlüyüm. Mən yad edirəm, qarmonda inqilab eləmişsiniz. Çox sağ olun, Etibar müəllim. Hər inqilab, hər musiqisi qarmonda inqilab eləmişsiniz. Demək, Etibar dostumun, Etibar qardaşımın, Etibar həmkarımın sözünə şərik olaraq mən 68-69-cu illərdən danışıram. Səhər-səhər məktəbə getməliyəm dərsə. 8-də durmuşuq, 9-a 10 dəqiqə işləmiş Azərbaycan radiosunda musiqilər verirdilər. Muğam rəqsi verdilər. Elə əl-üzümü yumuşdum. Muğam rəqsi eşidən kimi ağladım birinci dəfə. Ağladım, dərsə getmədim. Gəldim evdə, hay-küy saldım, bibim gilə Zakir. Mən gəyirəm Zakir Mirzəyevin yanına. Avtandı giləndə biz qonşuyuq Mustafa Sufidə. Dedilər ki, Zakir Mirzəyev uzaqda yaşayır, sən ora geyib gələ bilməyəcəksən. Mənə gətdilər avtandır İsrafilovun yanına. Bəli, xalq artisti. Oturdum, qayıtdə ki, nə bilirsən çal. Elə muğam rəqsi çalan kim belədir, o da jaləni təzə çalmışdı. O muğam rəqsə Zakir müəllim çalan. Muğam rəqsi çalan ki, belə, sənə səhv gəlmişsən, gey Zakir Mirzəyev yanına. Eşq olsun deyirik, salamlayırıq, bir alqışlar nəsib eləyək avtandır müəllimə də. Hazırda mən əminəm ki, Avtandır müəllim bizə baxır və Etibar müəllim yaxşı vurğuladı. Təkcə Zakir Mirzəyevin ifasında deyil, ümumiyyətlə istər müğənni, istər musiqiçi muğamı mütləq bilməlidir. Çünki muğam bizim kökənimiz, bizim şəxsiyyət vəsiqəmizdir. Və dərhal keçid almaq istəyirik bir gözəl qarmon ifasına. Həqiqətən virtuoz bir ifasçıdan gələcək. Xeyrullah müəllimin ifası gələcək. Amma sponsorlarımızdan sonra mən sponsorlar haqqında geniş məlumat vermək istəyirəm ki, verilişimizin baş sponsoru Natura Təbii Meyvə Şirələridir ki, yayın istisində siz bundan daddınız və irəlidə payız gəlir. Payızda da, qışda da, yazda da, ümumiyyətlə fərqi yoxdur. Hər bir vaxt istənilən məkanda Cavanşir müəllim, istənilən yerdə bu Natura Təbii Meyvə Şirələri hər bir insanın köməyinə gələ bilər, dadına yetişə bilər. Digər sponsorumuz Medical Plaza-dır ki, həqiqətən klinikaların klinikasıdır. Orada sözün əsr mənasında əsil peşəkar həkimlər fəaliyyət göstərir. Mütləq mə mütləq orada siz üst tuta bilərsiniz peşəkar həkimlərə, Medical Plaza-ya bir daha dərin təşəkkürlərimizi bildirir və torta görə Roka, Şoka, Şirniyyat evinə dərin təşəkkürlərimi bildirmək istəyirəm. Şəhər nömrələrinə bir telefon var, vurğulayıram. 566-49-39, ünvanı da vurğulayım. Nazim Hacıyev küçəsi 24. Sasa görə dərin təşəkkürlərimi bildirmək istəyirəm. Usta evinə, usta evin sözün əsr mənasında sənətin ustasıdır. Deluxe salonunda çalışan usta evinin telefon nömrələri 050-747-33-33-dür. Digər təşəkkürüm də gəlir bu güllərə görə. Sevməni Gül salonunda ünvan 4. mikrorayon 20 Yanvar küçəsi 33. Telefon nömrəsi şəhər nömrəsindən 530-36-27. Təşəkkürlər, bir alqışlar gəlsin sponsorlarımıza və kesid alırıq Xeyrullah müəllimin ifasına. Buyursun.
Təşəkkürlər Nərvan müəllim və Niyaməddin müəllimdən bir ifa eşitmək istəyirik. Çünki məqam yetişəndə hər bir şansdan gərək istifadə eləməyi bacarasan. Və Niyaməddin müəllim buradadırsa, deməli onun gözəl ifası gələcək. Və Niyaməddin müəllimin ifasına keçməzdən öncə vurğulayım ki, Saadəti ifasıydı. Bu bəstədə təbii ki, Zakir Mirzəyevin bəstəsidir. Bir alqışlar gəlsin səbəbkara. Və Niyaməddin Musayevin ifası gələcək hazırda. Rəngi sanım, siz kəsin.
Bəli, bəli, biraz mən çobudam o barədə. İstədiyiniz yerdən kəsərək qoy səbəbkar o toxtan, o məzundan dadsın. Və bizlər də canı dildən təbriklərə qoşuluruz. Təbrik edirik Zakir müəllim sizi və alqışlarla Zakir müəllim Rokka Şokadan təqdim olunan bu gözəl məzunu alqışlayaq. Rəngi sanma təqdim edir və ondan sonra özü dadır. Bir daha təbrik edirik çox gürültülü alqışlarla və sizin ifa gələcək ifadan öncə buyurun siz öz tamaşaçılarınıza və bizə olan sözünüzə ərmağan edin. Buyurun. Bugünkü gün mən, vaqim müəllim başda olmaqla buranın bütün əməkdaşlarına öz dərin minnətdarlığımı və təşəkkürümü bildirirəm. Allah Teala sizə can sağlığı versin, xoşbalıq versin. Daima uğurlar arzu edirəm sizə. Çox sağ olun ki, mənim bir zəhmətimi çəkdiniz. Minnətdaram. Təşəkkürlər, bir daha təbrik edirik və səbəbkardan canlı-canlı ifa gələcək. Hamılıqla buyururum musiqili meydanımıza. Gələn həftənin şənbə günü yenə adət-ənənəmizə sadiq qalaraq, gələn həftədə bir dəyərli sənətkarımızın ad gününü məhz sizlərlə bərabər qeyd edəcəyik. Bu şənbədə bu qədər oldu və səbəbkar Zakir Mirzəyev, Rəskan Əməkdar Aksisi Zakir Mirzəyevin dəyərli ifası gəlir. Hələlik deyirik.